Oradan da mektebi, kişiliği mektebidir. Bundan her şey, bu sözün altında her şey geçer. Ama ordu iradedir, ordu disiplindir, ordu nizam intizamdır, ordu fedakarlıqdır, ordu xilaskarlıqdır. Üstün vicdan zenginliği, hem o fiziki cahitden hazırlık, ordunu galip eleyen ordu, o zabiti serkerde eleyen, o əskəri müzəffər əskər eləyən o ana qayədir. Zabit şərəfi, yəni sözünün üstündə duran sözünün ağası, elit, həm də eyni zamanda o istən hərəkətində, davranışında bir şərəfin, ləyaqətin qoruyan bir sənət.